Karl Maria Weber ilk romantik bəstəkarlardan biri, Alman romantik operasının yaradıcısı və milli musiqili teatrının təşkilatçısı. Weber'in musiqi istedadı bir çox alətlərdə ifa edən opera dirijoru və impresario atasından miras qalmışdı. Uşaqlığı və gəncliyi Almaniyanın şəhərlərini gəzərək keçib. Gəncliyində o qətiyyən ciddi, sistemli musiqi təhsili almamışdı. Karl Maria Weber 1786-cı ilin 18 dekabr tarixində Kiçik Holştinin Eytinne şəhərində anadan olmuşdu. Weber'in atası ehtiraslı teatr həvəskarı və musiqini sevən əyalət antreprenorları idi. 1798-ci ildə Salzburgda olarkən Haydnın nəzəriyyə və kompozisiya üzrə şagirdi olur. Haydnın rəhbərliyi altında yazdığı 6 fugettalar Ümumi Musiqi qəzetində çap olunmuşdu. Salzburgdan köçdükdən sonra Weber yeni müəllimlərdən dərs almalı olur. Weber'in təhsilinin sistemsiz olmasına baxmayaraq, onun çox nadir və yüksək istedadı nəticəsində 14 yaşlı gənc bəstəkar çoxsaylı əsərlərin, bir neçə fortepiano sonata və variasiyaların, bir sıra kamera əsərlərinin, messa və ilk operası olan Məhəbbətin və Nifrətin Gücü operasının müəllifi kimi tanınırdı. Bu illərdə Weber özünü görkəmli ifaçı kimi tanıtmışdı. Daimi köçəri aktyor həyatı, maddi təminasızlıq onun yaradıcılıq həvəsini söndürə bilmirdi. 1800-cü ildə Weber Meşə Gözəli operasını, bundan sonra Peter Schmoll və onun qonşuları Singspielini yazır. Weber həm də valslar, ekosezlər, fortepianoda 4 üçün pyeslər, mahnılar yazırdı. 1803-cü ildə növbəti səfər zamanı Viyanaya gələn Weber Voglerə müraciət etdi. Yeni müəllim Weberə iri həcmli sərbəst əsərləri yazmaq əvəzinə əziyyətli və diqqət tələb edən şagird işi ilə məşğul olmağa başlayır. Weber sonradan Silvana adı ilə tanınan bu operanı yenidən işləyir. 1802-ci ildə Peter Schmoll operasını, simfoniyaları, fortepiano sonatalarını, Əbu Həsən operasını yazaraq müxtəlif şəhərlərdə orkestrlər dirijorluq edib konsertlər verir. 1810-cu ildə Weber Stuttgartdan getməli olur. Bu dövrdən başlayaraq Weber özünü incəsənətə həsr edir. Weber üçün yenə də səfərlərlə dolu musiqici həyatı başlanır. O konsertlər verərək Almaniyanın müxtəlif şəhərlərini gəzir və İsveçrəyə gedir. O konsert verə-verə Almaniyanın bir çox şəhərlərində olur. Weber bir neçə gənc musiqiçilərlə birlikdə Harmonik Cəmiyyət adlı qurum yaradır. Eyni zamanda Musiqiçinin Həyatı adlı avtobiografik romanın müəllifidir. 1814-cü ildə o, Theodor Körnerin şeirlərinə döyüş mahnıları bəstələdikdən sonra populyarlıq qazandı. Qəhrəmani mövzuda yazılmış əsərlərdən biri də Döyüş və Qələbə kantatası idi. Bu dövrdə kiçik komik opera olan Əbu Həsəni yazmışdı. 1813-16-cı illərdə o, Praga Opera Teatrının rəhbəri olur. Weberin Döyüş və Qələbə adlı patriotik mahnısı 1815-ci ildə ifa edilir. Eyni zamanda Rəqsə Dəvət adlı əsərini də yazmışdı. Weber 1817-ci ildə Praqadan Drezdenə köçmüşdü. Drezden dövrü Weberin ömrünün axırıncı 10 illikləri idi, bəstəkarın yaradıcılığının zirvəsi sayılırdı. Onun ən yaxşı fortepiano və opera əsərləri, fortepiano üçün sonataları, fortepiano ilə orkestr üçün Rəqsə Dəvət və Sehirli Atıcı, Evrianta, Oberon operaları bu dövrün məhsuludur. Sehirli Atıcının səhnəyə qoyulması Weberə dünya şöhrəti gətirmişdi. Azad Atıcının sujeti hələ 1810-cu ildə onun diqqətini çəkmişdi. Yalnız 1819-cu ildə bu əsəri tamamladı və 1821-ci ildə Berlində tamaşaya qoyuldu. Sehirli Atıcı operasının sujeti yazıcı romantik Apelin Kabuslar kitabı adlı povestində şərh edilən Qara Ovçu haqqında qədim xalq rəvayəti olmuşdu. 1822-ci ildə Viyana operasının təklifi ilə bəstəkar Evrianta operasını yazdı. Lakin operanın uğuru Sehirli Atıcı qədər parlaq olmadı. Weber Alman milli musiqisinin strukturunu dərindən dərk edən, Alman melodiyasını yüksək bədii kamilliyə çatdıran bəstəkar idi. Bütün karyerası boyunca o milli hərəkata sadiq qaldı və onun operaları Wagnerin, Tannhäuser və Lohengrin üzərində qurduğu təməli qoydu.
Xüsusən də Evriyantanın dinləyicisi Wagnerin orta dövr əsərlərində hiss olunan çox musiqili atmosferə bürünmüşdü. Weber 1820-ci illərdə çox güclü olan və sonralar Wagnerdə özünə davam təşkil edən romantik opera hərəkatının nümayəndəsi idi. Weberin istedadı onun son 3 operasında aydın görünür. Sehirlatıcı, Evriyanta və Oberon son dərəcə müxtəlif idi. Dramatik anlar, romantik anlar, incə musiqi ifadələri və fantastik elementlər, bütün bunlar bəstəkarın geniş istedadının idrakında idi. Bu musiqiçi şair müxtəlif obrazları böyük həssaslıqla, nadir ifadə və melodiya ilə təsvir edirdi. Ürəyi vətənpərvər olan o, nəinki xalq melodiyalarını inkişaf etdirdi, həm də sırf xalq ruhunda özünün melodiyalarını yaratdı. Bəzən onun sürətli templi vokal melodiyaları müəyyən instrumentalizmdən əziyyət çəkdi. Texniki çətinliklərlə daha rahat olan alət üçün yazılmış kimi görünürdü. Bir simfonist kimi Weber orkestr palitrasını mükəmməl şəkildə mənimsəmişdi. Onun orkestr rəsmləri təxəyyül doğurur və özünə məxsus koloriti ilə seçilirdi. Weber ilk növbədə opera bəstəkarı idi. Onun konsert səhnəsi üçün yazdığı simfonik əsərlər onun opera uverturalarından qat-qat aşağı idi. Mahnı və instrumental kamera musiqi sahələrində, xüsusən də fortepiano əsərlərində bu bəstəkar diqqətə layiq nümunələr qoyub. Weber yarımçıq qalmış 3 Pintos operasını da yazmışdı. Əsəri 1888-ci ildə Mahler tərəfindən tamamlandı. 1823-cü ilin payızında Viyanada səhnəyə qoyulan Evriyanta Milli Opera tərəfdarları arasında heyrətə səbəb olmuşdu. Bundan sonra Oberon operası yazıldı. Oberon operasını il yarıma yazmışdı. Weber Londonun iri teatrlarından biri Covent Garden üçün sifarişlə yazmışdı bu operanı. Operanı çox çətinliklə son qüvvəsini toplayaraq bəstələmişdi. 1826-cı ildə Weber Londondan geri qayıtmışdı. 1826-cı ildə 5 iyun tarixində Weber vərəm xəstəliyindən 40 yaşında dünyasını dəyişdi. 15 ildən sonra Almaniyada Weberin külünün vətənə gətirilməsi üzrə komitə təşkil olunur və 1844-cü ildə Dresdendə dəfn olunur.